Paytaxt polisi daha bir uğurlu əməliyyat keçirib, Bakı sakininə hədə qorxu gəlib, ona qarşı quldurluq edən şəxs saxlanılıb. Paytaxtın Nizami rayonunda quldurluq hadisəsi baş verib. Rayon sakini Eşqin Gülalıyev Nizami rayon polis idarəsi 25-ci polis bölməsinə müraciət edərək, Qara Qarayev prospekti bir ünvanında tanımadığı şəxsin ona kəsici alətlə hədə qorxu gələrək mobil telefonunu əlindən aldığını bildirib. Bir dənə tanımadığım şəxs mənə yaxınlaşdı, alışqan istədi. Alışqan istədi, alışqanı verdim, yandırdı. Başladı məndən oradan buradan söhbət eləməyə. Söhbət elədi, biraz fırlandıq, metronun altında fırlandıq, məndən telefon tələb elədi ki, telefonda kontrol varsa bir zəng eləyim. Lezvanı çıxartdı, başladı hədə qorxu gəlməyə ki, eləməsən burada doğru eləyim. Mən də lezvanı onlayna görə çəkindim və yaxınlaşmadım. 25-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Bakı şəhər sakini, əvvəllər məhkum olunmuş Cavanşir Bayramov saxlanılıb. Bir nəfərə aldım, onun telefonu olmuşam. Yəni, heç bir şey eləmədim, sadəcə belə də alıb, aldadıb dilimlə, ondan telefon alıb çıxıb gedmişəm. Heç söylə, tuturlar. Telefonu alıb, benim taksiyaya çıxıb gedmişəm. Faktla bağlı 25-ci polis şöbəsində toplanan material araşdırılması üçün Nizami rayon polis idarəsinə göndərilib. Cavanşir Bayramovun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, Nizami rayon polis idarəsinə və ya 25-ci polis şöbəsinə müraciət edə bilərlər.